Kerem ne zafir de ya. Bu çarpı da ne kadar. Bu normal. Hazırda Tovuz Frans stadionundayıq. Bugün şəhidimiz 44 günlük vətən müharibəsinin qəhrəman şəhidi Leytenant Heydərov Vasif Nazimoğlunun xatirəsinə həsr olunmuş futbol turniri keçirilir. Oyun Bozalğanlı ilə Əyüblü kənd komandası arasında keçiriləcək. İnşallah qalib olan aparsın. Allah cəmi şəhidlərimizin ruhunu şad etsin. Ne qədər?
komandasının kapısından Bozorganlı komandasının oyuncusu Tural Hasanov kesinlikle. Komandasının kapısından Elbuk komandasının oyuncusu Tebriz Mahmutov kesinlikle.